Nej, men då tyngd. Lite. Kan jag höja och tyngd? Aha. Ola, då är det ju ett jävla kärlemmi. Kärlbantarna ayrar gelmir, kaçırmaz. Aha. Sen... Akat etme kaçır. Ömürem kaçırma. Yuhu. Неземная любовь, фантазия. Gedirəm İstanbula Ehtiyacım vardı pula Mən gedirəm İstanbula Ehtiyacım vardı pula Nə gündüzüm var nə gecə Zaman dövrədir beləcə Cavan ömrüm getdi yecə Cavan ömrüm getdi yecə Dətqəmi doldurdu çula Mən gedirəm İstanbula Haçan eləyəm Hani gelmedin ha? Eti geliyor. Tarana.net Show Business Alem Səni tapşırdım Allaha Həm milyon Yusuf baş ödərdimizi də Allaha Gecə qal Onun centilməni, centilməni
no matter what I do, boy, you're crazy over me. Good.